Azərbaycan Yazıçılar Birliyi Qubadlı Regional Bölməsinin tərkibində qadınlardan ibarət Çeşmə Ədəbi Məclisi yaranıb. Məclisin ilk görüşü yazıcı şairə, publisist Rəhilə Veysəliyə həsr olunub. Tədbirdə öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Daha sonra vətən uğrunda canlarından keçən şəhidlərin ruhu bir dəqiqəli sükutla yad edildi. Çıxış edən Azərbaycan Yazıçılar Birliyi Qubadlı Regional Bölməsinin sədri Namiq Məna gələn qonaqları salamladı və bildirdi ki, bölmə tərəfindən şair və yazıçılarla tez-tez görüşlər keçirilir. Çeşmə Ədəbi Məclisinin sədri Lilpar Cəmşid qızı öz çıxışında məclisin yaranmasında əmək olan hər kəsə minnətdarlığını bildirdi. Elə ilk görüşündə şairə publisist Rəhilə Veysəliyə həsr olunmasından geniş söhbət açdı. Bildirildi ki, Rəhilə Veysəli 1954-cü ildə Füzuli rayonunun Aşağı Veysəli kəndində müəllim ailəsində anadan olub. Azərbaycan Yazıçılar Birliyi, Azərbaycan Jurnalistlər Birliyinin üzvü, Qızıl Qələm, Müqəddəs Qələm Media Mükafatı laureatı və 9 kitab müəllifidir. Çıxışdan sonra Azərbaycan Yazıçılar Birliyi Qubadlı Regional Bölməsi tərəfindən Rəhilə Veysəliyə poeziyaya göstərdiyi xidmətə görə plaket təqdim olundu. Tədbirin sonunda birliyin tərkibində yaradılan Xasay Cahangirov adına dərnək üzvləri şeirlər səsləndirdilər. Yaxın günlərdə mənə müraciət olundu ədəbi mühitdən, xanımlar tərəfdən, qadınlar tərəfdən ki, bu bölməmizin nəzdində bir ədəbi məclis yaradılsın ki, sırf burada xanımlar yığışıb öz şeir müzakirələrin, belə deyək, digər hekayə mi, povest mi, roman mi, müzakirələrin burada rahatlıqla eləyə bilsinlər. Və mən bu təklifi çox yüksək səviyyədə qəbul elədim. Və bir ədəbi məclisimiz yarandı və adını da təklif elədilər Çeşmə olsun və Çeşmə də qoyduq adın, Çeşmə Ədəbi Məclisi. Deməli, burada Qarabağdan, Zəngəzurdan olan şairlər, yazıçılar və digər bölgələrdən də müraciət edə bilərlər. Ədəbi Məclis yaradılandan demək olar ki, aktiv fəaliyyət göstərirlər. Bu da məni çox sevindirir, uğurlar arzulayıram. Bu məclisin yaratmaq üçün biz Qubadlı Regional Bölmənin sədri Namiq Mənaya müraciət etdik. Namiq Məna bizim bu təklifimizi çox yaxşı qarşıladı. Yəni, bunun üçün mən Qubadlı Regional Bölmənin sədri Namiq Mənaya öz təşəkkürümü bildirirəm. Bu bölməni yaratmaqda da çox böyük, elə bir böyük iş görüblər ki, həqiqətən unudulmuş, kənarda qalmış şairələr, yazıçılar, bu bölmənin, bu çeşmənin vasitəsilə üzə çıxacaq inşallah. Mən uğurlar diləyirəm, təşəkkür eləyirəm Namiq müəllimə, Lilpar xanıma öz böyük təşəkkürümü bildirirəm. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.